Salam dəyərli şagirdlər, mən Xədicə Baxşalıyeva. Bugün sizlərlə birlikdə 9-cu siniflə bağlı olan bir buraxılış sınağının izahı ilə tanış olacağıq. 9-lardan əlavə 10-cu siniflər də, deməli, bu ilki 11-ci siniflər də bu sınağın izahına baxa bilər, amma əsas 9-cu siniflər üçündür. Deməli, təəssüf ki, listening dinləyib anlama sualları əlimizdə yoxdur. Ona görə də short tekstlərdən başlayacağıq. Bilirik ki, sizə 3 dənə tekst düşür və bunun hərəsinə aid bir sual olur. Biz də o sualları düzgün cavablarını cavablandırmağa çalışacağıq. Məsləhətim odur ki, məndən öncə testi özünüz dayandırıb doğru variantınızı qeyd edin. Daha sonra isə birlikdə yoxlayaq. Hi Tom, I hope you're well. Guess what? Salam Tom, ümid edirəm hər şey yaxşıdır. Səncə gör nə olub, yəni nə baş verib? I have a new pet. Mənim yeni heyvanım var. It's a small dog and his name is Max. O balaca itdir və onun adı Maxdir. He's very funny and loves to play. O çox deməli əyləncəlidir və oynamağı sevir. I take him for a walk every morning. Mən onu hər səhər gəzintiyə çıxarıram. Burada take for a walk ifadəsi var. Buna diqqət yetirin. Do you have any pets? Deyir ki, heç heyvanınız varmı? Tell me about them. Onlar haqqında mənə de. Take care. Özünə yaxşı bax, Lucy. Choose a correct variant. Düzgün variantı müəyyən edin. Lucy asks Tom if he has any friends. Deyir ki, Lucy Tomdan soruşur ki, onun heç dostu varmı? Friends soruşmur, pets soruşur. Yəni deyir, heç heyvanın varmı? Səhvdir. He has a big dog and his name is Max. Small, big. Səhvdir. Big çünki böyükdür, small balacadır. He takes his dog for a walk every morning. Deyir ki, hər tezdən o itini gəzməyə çıxarır. Bəli, bu doğru cavabımızdır. Lucy wants to take Tom's dog for some days. Deyir ki, Lucy Tom'un itini bir neçə günə istəyir. Burada Tom'un itin olmasına bağlı heç bir məlumat yoxdur və Lucy də bunu istəmir. His dog does not like to play. Onun da iti isə oynamağı sevmir, amma burada deyir loves to play. Ona görə doğru cavabımız C olacaq. Davam edirik 61-ci sualdan. Looking for summer activities. Deyir ki, yay aktivitesi axtarırsınız. Join Sunny Camp. Günəşli kampa qoşulun. Swimming, hiking and games every day. Üzmək, gəzmək və oyunlar hər gün. Friendly teachers and fun new friends. Dostcanlı müəllimlər və əyləncəli dostlar. Baxın, burada fun friends yazılıb. Biz normalda funny görürdük. Görürük ki, amma burada fun da, yəni fun'un da əyləncəli mənası var. Sifət mənası da var. For kids aged 7-12, o 7-12 yaşlı uşaqlar üçündür. Sign up now at bu linkə və limited spots available. Deyir ki, indi bu linkə qoşulun və yəni yerlər, limitli məhdudlu yerlər əlverişlidir. It is about summer camp. Bəli, it is about summer camp. Yəni bundan bağlı idi. It is for adults. Adults'a aid deyil. Çünki 7-12 yaşlı uşaqlar bir-iki teenager gedir. Yəni hətta teenager də yəni children teenager gedir. Adult isə daha böyük yaşlı insanlara deyilir. Orta yaşlı nisbətən. Limited places are not available. Burada yazıb are not, amma burada yazıb are available. Yəni əl çatandır. The teachers are very cruel də. Deyir ki, orada müəllimlər çox qəddardır. Xeyr, yazıb ki, friendlydir. Bunu məna ilə tuta bilərsiniz ki, yəni ümumiyyətlə əgər müəllimlər qəddarsa nə üçün oranı seçsinlər ki? For kids aged, burada yazılıb 7-14, burada 7-12. Ona görə də doğru cavabımız A olacaq. Davam edirik 62 ilə. Take your career to the next level with Pro Skills Academy. Deyir ki, karyeranızı növbəti səviyyəyə Pro Skills Akademi ilə çatdırın. Pro üstün deməkdir, skills bacarıqlar, üstün bacarıqlar akademiyası ilə. Online courses in business, design and technology. Biznes, dizayn və texnologiyada online kurslar. Learn from industry experts and earn certificates. Deyir ki, sənaye ekspertlərindən öyrənin və sertifikatlar qazanın. Flexible schedules to fit your busy life. Sizin məşğul həyatınız üçün deməli flexible, əlçatan, əlverişli. Schedule, biz schedule deyə də oxuya bilərik, schedule deyə oxuya bilərik. Hər iki variant doğrudur. Və deməli əlçatan cədvəllərlə, uyğunlaşan əlverişli cədvəllərlə sign up before the end of the month and get 30% of all courses. Deyir ki, ayın əvvəlindən əvvəl ayın sonundan əvvəl qoşulun və 30% bütün kurslarda 30% endirim edin. Visit.com to start your journey today. Deyir ki, bu deməli saytı ziyarət edin və deməli
öz yolunuza başlayın. Yəni choose a correct variant, düzgün variantı deməli müəyyən etməliyik. There is no discount for those who register before the end of the month. Deyir ki, ayın sonundan əvvəl müraciət edənlərə heç bir güzəşt yoxdur. Xeyr, burada yazıb ki 30% endirim var. It has flexible schedules. It is not online course. Deyir ki, əlverişli deməli cədvəlləri var. It's not online course, amma burada deyirdi online'dır, səhvdir. The course offers 30% discount. Bəli. You can't earn certificates. Xeyr, burada deyir earn certificates. Sign up after the month. After demir deyir ki before the end of the month. Yəni after this month deyir bu aydan sonra, amma bu deyir ki ayın sonundan əvvəl, yəni bu ayda. Doğru cavabımız C variantı olacaq. Davam edirik. Deməli, bu daha bir uzun bir mətnimizdə nisbətən. Bunu da oxuyub read the passage and answer the from 73, 70, 63 and 67. Demək 63-dən 67-yə kimi olan suallara cavablandıracağıq. Today, technology is everywhere. Bugün texnologiya hər yerdədir. We use it every day for work, school and fun. Biz onu hər gün iş üçün, məktəb üçün və əyləncə üçün istifadə edirik. Technology makes our lives easier and faster. Deyir ki, texnologiya bizim həyatımızı daha asan və daha sürətli edib. For example, smartphones, computers and the internet help us communicate, learn and shop. Məsələn, deyir, smartfonlar və kompüterlər və internet bizə deməli communicate nə idi? Bizə əlaqə yaratmağa, öyrənməyə və bir şeylər almağa, yəni kömək edir. One important piece of technology is the smartphone. Texnologiyanın önəmli bir parçası smartfonlardır. It allows us to talk to people, take pictures, listen to music and play games. O bizə icazə verir ki, deyir, biz adamlarla danışaq, şəkil çəkək, musiqiyə qulaq asaq və oyunlar oynayaq. We can also use smartphones to check the weather, send emails and search for information online. Biz həmçinin smartfonları havanı yoxlamaq üçün, e-mail göndərmək üçün, internet online məlumat deməli axtarmaq üçün istifadə edirik. It is an important tool for many people around the world. Deyir ki, bu tool nə idi? Alətdir. Deyir ki, bu dünyada olan çox adamlar üçün çox önəmli bir alətdir. Another technology we use often is the computer. Deyir ki, başqa texnologiya bizim ən çox istifadə etdiyimiz texnologiyalardan biri də kompüterdir. Computers are used in schools, offices and homes. Kompüterlər məktəblərdə, ofislərdə və evlərdə istifadə olunur. We use them to write documents, watch videos and connect with friends. Biz onları deməli, sənədlər yazmaq üçün, videolara baxmaq üçün və dostlarımızla əlaqə saxlamaq üçün istifadə edirik. Dostlarımızla qoşulmaq üçün istifadə edirik. The internet also helps people learn new things. İnternet insanlara daha yeni şeylər öyrənməyə kömək edir. Many people take online courses to learn skills like cooking, painting or programming. Çox insanlar deyir, bacarıqlar öyrənmək üçün online kurslar götürür. Online kurslar götürür. Necə online kurslar? Bişirməklə bağlı, şəkil çəkməklə bağlı, proqraminglə bağlı online kurslar götürür. In the future, technology will continue to grow and change. Gələcəkdə texnologiya böyüməyə və dəyişməyə davam edəcək. Some people think robots will help us in our homes and at work. Bəzi adamlar fikirləşir ki, robotlar bizə deməli evlərimizdə və işimizdə kömək edəcəklər. Other people believe new technologies will help us live longer and healthier lives. Deyir ki, bəzi digər insanlar düşünürlər ki, yeni texnologiyalar onlara uzun və daha sağlam həyat yaşamağa yardım eləyəcək. Yəni bizə kömək eləyəcək. However, we must be careful and make sure that technology is safe and useful for everyone. Bununla belə deyir, biz diqqətli olmalıyıq və əmin olmalıyıq ki, texnologiyalar təhlükəsizdir və hər kəs üçün yararlıdır. Davam edirik deməli 63-lə. Choose a correct the false statement. Choose a false statement.
correct değil. False statement. According to passage deyir ki, mətnə görə səhv fikri seçin. Technology makes us our lives easier and faster. Burada verilmişdi mətndə. Computers are used in schools, offices and homes. Bəli, bu da var idi. The smartphone is an important tool for many people around the world. Hətta bu cümlə mətndə var idi. Bircə dəqiqə onu göstərim. Bir dəqiqə. Aha. Deyir ki, important tool. Baxın, burada verilib. Deməli, ABC variantları doğrudur. Ona görə götürmürük. Nobody think robots will help them in their robots and work. Xeyr, bu verilmişdi. Somebody var idi mətndə. People believe new technologies will help us live longer and healthier lives. Bu da mətnimizdə verilmişdi. Doğru cavabımız D olacaq. Devam edirik. 64-dən what's the passage mean about technology in everyday life? Aha, the role of robots in our lives. Burada sadəcə bir hissədə robotdan danışır. The impact of online lessons. Çox az bir hissədə danışır. Online shoppingdən ümumiyyətlə, yəni çox qısa bir danışır. The online music. Bundan da çox danışmır. Doğru cavabımız A variantı olacaq. Davam edirik 65-ci sualla. Choose the correct answer the question according to passage. Deyir ki, mətnə görə düzgün cavabı seçin. What do some people think robots will do in the future? Deyir ki, bəzi insanlar fikirləşir ki, robotlar gələcəkdə nə edəcək? Robotlar hardadır uşaqlar? Robotlar son abzasdaydı, düzdürmü? Baxaq görək robotlar nə eləyəcək. Aha, belə eləyərdi, mətndə düşsün. Aha. Deyir ki, robots will make our lives more difficult. Xeyr. Difficult olmaz. Robots will have no effect in our lives. Xeyr. They will help us in our homes and at work. Burada nə deyirdi? Deyir ki, will help us in our homes and at work. They will, demək bu doğru cavabdır. They will make us sick. Xeyr. Robots will have no effectiveness. Xeyr. C variantımız doğru olacaq. 67, 66 ilə devam edirik. We can use smartphones to eat healthy food and drink some water. Xeyr. Check the weather, send emails and search for the information online. Bəli. Talk to people, take pictures, listen to music and play games. Do some exercise, be active. Xeyr. 2-3 doğru cavabımız B olacaq. Which statements are true according to passage? Technology makes us our lazy and faster. Bu mətndə də verilmişdi, var idi, bəli. Computers are used in schools, bəli. Technology complicates our lives. Deyir ki, bizim həyatımızı çətinləşdirir. Xeyr, tədricən asanlaşdırır. Technology won't improve in the future. Xeyr, yazmışdı ki, technology burada mətndə də verilmişdi. Bircə dəqiqə göstərərdim onu. Deyir ki, technology hətta will grow and technology burada mətndə də var idi bir yerdə. Technology grows and deməli aha tapdım. In the future technology will continue to grow and change. Bəli. Buna görə buna əsasən biz deməli deyirik ki, hətta inkişaf edəcək. Doğru cavabımız nə oldu? Deməli doğru cavabımız 1 2 oldu. Aha. 68 ilə davam edirik. 68 artıq qrammatika sualıdır. Yaxınlaşdıraq. Choose a correct sentence in the possessive case. Deyir ki, gəllik halda olan düzgün cümlə müəyyən edin. His uncle has got. Xeyr. That boy is. Woman stress. Bilir ki, woman kökündən dəyişən isimdir və apostrof S-dən düzəlməlidir. Səhvdir deməli. The Jackson's car. Bəli, burada D var, article var. Düzdürmü? Yəni bu familiyadır. Onun possessive case'i gəllik halı S apostrofdan düzələcək. Doğru cavabımızdır. Arzu and Aygun's hair is short. Xeyr, burada Arzus və Aygun's hair. Çünki ayrı-ayrıdır. Bədən üzvlərimizdir, saçımızdır. Bunları ayrı-ayrı aid edə bilərik ancaq. D variantı doğru cavabdır. Choose a correct variant, düzgün variant etməyin. There are people in the bookstore. Deyir ki, people nədir? Sayıla bilən cəmsinin maçın işlərimi, xeyr, elotla işlərində elot of olsaydı. Bunlarda elot ümumiyyətlə isimlərini işləmir. A little sayılmayan isimlərdir. Only a few olardı. Only a few birləşməsi yoxdur. Doğru cavabımız C variantı. Deyir ki, kitab mağazasında çox adam var. Choose a correct variant, düzgün variant etmədin. It was very cold yesterday. Deyir ki, dünən çox soyuq idi. So I drank hot tea. Deyir ki, mən T sayılmayan isimdir. If you ilə işlənməz, so ilə işlənməz, few ilə işlənməz, elotla işlənməz. Doğru cavabımız A-dır. Deməli, mən deyir dünən çox, ona görə də çox çay içdim. 71-dən davam edirik. Zaur is boy in the class. Tall sözüdür. Tall sözünün üstünlük dərəcəsi necə düzəlir? Bir hecalıdır, S artıracağıq və qabağını da D artiklı. Doğru cavabımız B variantı olacaq. Əgər burada
olsaydı etolu götürə bilərdik. Taller olmaz, müqayisə yoxdur. Tallest səhvdir. The most oldu səhvdir. Doğru cavabımız B variantı olacaq. 72-dən davam edirik. Choose the correct variance bizdə now üstündə possessive case. Yenə də bizdən gəlik halda olan deməli isimləri istəyir. Deməli my parents' ideas deyir ki, mənim valideynlərimin ideyaları, bəli. The doctor's recommendations, doktorun məsləhətləri. Those teenagers. Burada nədir? Those. Those'dan sonra nə gəlir? Those ümumiyyətlə cəm isimlərindən işlərdə birik. These, this car deyirik, amma that car deyirik, amma these cars, those cars deyirik. Ona görə də teenagers olmalıydı, səhvdir. 10 years. 10 year'da da year cəmlənməlidir, years olmalıydı, belə olmalıydı. Doğru cavabımız 1-2A variantı olacaq. Choose the correct variant, yenə düzgün variantı məndir. Listen to the teacher to improve your English. Deyir ki, müəllimə qulaq as, ingilisini inkişaf etdirmək üçün diqqətlə qulaq as. Deməli, biz burada düşünməliyik ki, diqqətlə qulaq asmaq üçün, feildən sonra gəldiyi üçün biz burada sifət axtarmalıyıq. Üzr istəyirəm, zərf axtarmalıyıq. Sifət axtarmamalıyıq. Careful, careful, careful. Xeyr. Carefully. And the most carefully. Bilirik ki, zərfin çoxaltma dərəcəsində D artiklı işlənməz. Doğru cavabımız D variantı olacaq. Deyir ki, listen to the teacher carefully to improve your English. İngilis dilinizi inkişaf etdirmək istəyirsinizsə, müəllimə diqqətlə qulaq asın. Doğru cavabımız D. 74-cü sualdan davam edirik. Children. Bunu nə gördük? Over there gördük. Aha, over there gördüksə nəyi çıxacaq? Disi çıxacaq. Disi çıxacaq. Children gördük. Gördük mü? Bəli. O zaman cəm olması üçün dətə çıxacaq. Enough to do. Aha. Task nədir? Tək isimdir. This var burada. Olar mı? Xeyr, olmaz. Hətta sualı oxumadan cavablandıra bildim. Niyə? Çünki over there var. Over there varsa mən burada that do'su axtaracağam. Avtomatik this'dən this'i çıxdım. Sonra isimə baxdım. İsim children'dır, cəm isimdir. Deməli burada ancaq those ola bilər. Over there'yə görə. To do this task. This də nədir? Tək isimlərlə işlənir. Task da tək isimdir. Doğru cavab D olacaq. Davam edirik 75-dən. Nə var burada? Language var. Choose the correct articles. Düzgün artikellər müəyyən edin. Language olanda nə edirdik? Avtomatik D artikelini götürürdük. The Azerbaycan language belongs to, burada da D olacaq. The Turkic group of languages. Doğru cavabımız D variantı. Choose the correct variant. Düzgün variant müəyyən edin. He doesn't learn rules by heart. Deyir ki, nasıl? 2 dənə inkar ingilisində olar mı bir-birinə? Xeyr. Nə olar mı? Xeyr. Something rules, anything rules. Ümumiyyətlə, something, anythingdən sonra yəni özləri bir isim kimi, ismi əvəz etmək üçün istifadə olunur. Ona görə də bunlar olmur. Doğru cavabımız Y variantı olacaq. Deyir ki, o heç bir istənilən, deməli, doğrusu heç bir qaydanı əzbərləmir, by heart. Yəni, by heart learn. Əzbərdən öyrənmir. Mount Everest is, aha, deməli, high sözüdür, düzdürmü? High peak o yoxdur. Hayır, xeyir. Highest, xeyir. The most high, xeyir. The highest. Çünki high bir hecalıdır. Qabağını D artırırıq, arxasında da S artırırıq. Doğru cavabımız Y olacaq. Davam edirik 78-lə. Deməli, burada birləşmələrdir, düzdür. To do a sum. Aha. To do a dance. To be busy, to have a rest. Bunlar birləşmələr düşürlər. Bunları əzbərləmək lazımdır. Başqa bir şey yoxdur. Choose the correct variant. Düzgün variantı müəyyən edin. These doctors often work very long hours. Ümumiyyətlə bilirik ki, everydən sonra of işlənməz. Oldan, üzr istəyirəm bir dəqiqə. Xəbərinə baxaq bir dənə bunun. Xəbər nədir? Deməli, cəmdədir. Cəmdədirsə, biz burada deməli, nə götürəcəyik? Biz burada olu götürəcəyik. Çünki cəmdədir. Digərləri vandır, everyone'dır, içdir. Bilirik ki, özündən sonra cəm xəbər gəlsə, cəm söz tələb etsə də, each of, every of. Amma xəbəri deməli, tək tələb edir. Ona görə doğru cavabımız Y variantı olacaq. Cavabımız ol. The child looked at in the mirror. Deyir ki, özünə baxdı. Herself, themselves
səhvdir, orası səhvdir. Burada himself olmalıdır. Yəqin ki, böyük ehtimalla sadəcə çapda səhv düşüb. Ona görə doğru cavabımız 1-3 olacaq. Deməli, 81-i də izah edək. Look at the pictures, make up a story according to pictures in the given order. Deyir ki, şəkillərə baxın və verilən sıraya uyğun olaraq bir nə quracağıq? Story quracağıq. Deməli, nə yazaq? Məsələn, deyə bilərik ki, qıza bir ad verək. Deyək ki, Julia nə deyək? Julia was on the tree and started to make treehouse. To make a treehouse. Aha, deməli deyək ki, Julia ağacın üzərindəydi və bir ağac ev düzəltməyə qərar verdi. Finally, she was able to make it. And then və sonra nə etdi? She invited her friend to look at her house. Sonra dəvət elədi ki, deməli onun evinə baxsın. Deyə bilərsiniz ki, tutaq ki, onun dostu olsun. Annie liked the tree house so much after that, bundan sonra they began to read a book at house. Sonra onlar deyir başda at home deyək. At home. Evlə başladılar və yaxud da at tree house deyək. Tree house. Yəni onlar nə etdilər? Başladılar kitab oxumaya. Əlbəttə ki, burada uşaqlar fərqli ola bilər. Çünki bilirik ki, yəni düşüncələr fərqlidir. Müxtəlif adlardan istifadə edə bilərsiniz. Başqa deməli nədən istifadə edə bilərsiniz? Başqa bir şeylərdən istifadə edə bilərsiniz. Deməli, burada at home oldu. Bir də in tree house. Yəni müxtəlif cür verə bilərsiniz. Əslində at home burada tam uyğun deyil. Yəni in tree house desək daha doğrudur. Deməli, bununla da izahımız sona çatdı. Ümid edirəm hər şey aydındır. Hər birinizə imtahanda uğurlar arzu edirəm.